Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə möhtəşəm bir piroqun hazırlamasını paylaşmaq istəyirəm. Əslində, mən buna piroq yox, biskvit deyərdim. Çünki biskvit kimi də çox ləzzətlidir. İnanın ki, 5 dəqiqə hazırlayacağınız möhtəşəm bir şirniyyat olacaqdır. Videoya keçməmişdən öncə, əgər videonu bəyənsəniz, kanalıma dəstək olmaq üçün videonun aşağısındakı yuxarı əl işarəsini, yəni like düyməsini basmağı unutmayın. İndi isə keçək hazırlanma qaydasına. Öncəliklə 5 ədəd yumurtanı qaba əlavə edirəm. Üzərinə 2 stəkan şəkər tozu əlavə edirəm. Qeyd edim ki, stəkan ölçüm 200 ml xrustal stəkanlıdır. Və mikserlə ağarana qədər yaxşı-yaxşı çalıram. Yumurta ilə şəkər tozu ağardıqdan sonra 1 stəkan qatıq əlavə edirəm. 1 stəkan kərə yağı əlavə edirəm. Kərə yağını duru yağla da əvəz edə bilərsiniz. 2 paket vanil və 2 paket qabartma tozu əlavə edirəm. Və yaxşı-yaxşı qarışdırıram. Sonra xəmirə 4 dolu xörək qaşığı manna əlavə edirəm. Və yenidən yaxşı-yaxşı qarışdırıram. Ən sonda isə xəmirə 3 stəkan yarım unu ələkdən keçirdib əlavə edirəm. Və eyni kütlə halına gələnə qədər qarışdırıram. Hazır xəmirin kütləsi baxın bu şəkildə olmalıdır. Nə çox bərk olmamalıdır, nə də çox duru olmamalıdır. Diametri 27-28 olan soba qabının içərisinə xəmirə əlavə edirəm. Üzərini eyni bərabər ölçüdə bişməsi üçün yayıram və ən sonda üzərinə xırdalanmış fındıq ləpəsi əlavə edirəm. Siz bunu qozla da əvəz edə bilərsiniz, heç bunu etməyə də bilərsiniz. Yəni, bu sizin sırf zövqün. Və əvvəlcədən qızdırılmış 170 dərəcəli sobada 600 rejimdə 45-50 dəqiqə ərzində bişirirəm. Budur artıq mənim sobamda 50 dəqiqəyə bişdi. Bişib-bişmədiyini taxta çöplə yoxlayıram. Əgər taxta çöpü saldığım zaman biskvitin içərisinə quru çıxırsa, deməli, içi tam şəkildə bişibdir. Yox, əgər üzərində xəmir qalıbsa, deməli, içi çiy olacaqdır. Budur, artıq fındıqlı piroqum tam soyuyubdur. İndi mən kəsib içində necə möhtəşəm olduğunu sizlərə göstərəcəm. Çox ləzzətli, çox yumuşaq, çox xəfif, çox kövrək bir piroqdur. Çox ləzzətli bir şirniyyatdır. İnanın ki, hazırlasanız hər zaman, yəni, qəfil gələn qonağınız olduğu zaman, yəni 5 dəqiqə hazırlayacağınız bir şirniyyat olacaqdır. Üzərini qeyd edim ki, fındıq əlavə etməsəniz, sadə biskvit şəklində bişirib, üzərinə bişdikdən sonra cem və yaxud da qatlaşdırılmış süd əlavə edib, kənarlarını ovuntu kimi üzərinə səpə bilərsiniz, onda da tort dadında olacaqdır. Necə yumuşaq, necə xəfif olduğunu ekrandan da görürsünüz. Pambıq kimi yumuşaq bir şirinyatdır, çox ləzzətlidir. Hər kəsə hazırlamağı tövsiyə edirəm. İnanın ki, peşman olmayacaqsınız. Bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruz bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videonu bəyəndinizsə, videonun aşağısındakı like düyməsini basmağı unutmayın. Bununla siz mənim kanalıma çox böyük dəstək olmuş olarsınız. Şərhlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.